Osteopat həkimlə danışmışdım. Mənə dedi ki, 30 illik həkiməm burada. Arxeyin ol, çıx get gələn. Mənə dedi, 30 illik həkiməm, arxeyin ol, çıx get gələn. Bazar günü gəlib yollaşını apararsan. Mən sağlam ailə vermişdim bura, yollaşımı vermişdim, ölü verməmişdim ki. Fəqan Cəfərov Uniklinika Tibb Mərkəzindən şikayətçidir. Şikayətinə səbəb isə həyat yoldaşının kör bağırsaq əməliyyatında dünyasını dəyişməsi olub. Səbəblərini səriştəsiz həkimlərdə görən Cəlal bəy hüquqi orqanlara Baş Prokurorluq, Yasamal rayon prokurorluğuna, prezident və xanımına ərizə ilə müraciət etdiyini və bu məsələ ilə bağlı heç bir geri dönüşün olmadığını bildirib. 2020-ci ildi və hələ də ölkədə kör bağırsaq burun əməliyyatı və bir sıra əməliyyatlarda dünyasını dəyişən xəstələr var. Çox təəssüf ki, insanlar bu tip klinikalara sağlam gəlir, çıxanda isə Uniklinika Tibb Mərkəzində məhz bu sistemlə çalışır. Boş vədlər, narahat olmayın müəllim, 30 illik təcrübəyə sahibi tipli cümlələr, xəstələrə xəstə kimi yox, sadəcə maddi qazanç gözü ilə baxmaq da yenə bizdə var. Bəs Hipokratandır, düşməninə belə kömək lazım olanda əsirgəməmək duyğusu. Xeyr, yoxdur. Bu həkimlər əməliyyatlarda öldürdükləri insanlarla birgə duyğularını da öldürüblər. Vicdan söhbətlərinə isə girməyin heç adı yoxdur. Bəs bu həkimlər hələ də niyə çalışır? Niyə hələ də can almağa davam edir? Hüquqi orqanlar bu işləri niyə araşdırmır? Niyə Milli Məclisdə bu problemlərdən söhbət açılmır? Pasiyentlər niyə bizim tibb mərkəzlərinə gedəndə tam ilə halallaşıb gedir? Niyə öz tibb mərkəzlərimizdə yox, Türkiyə, İran, İsrail ya da başqa ölkələrə üz tutur? Bəs öz həkimlərimiz niyə xaricdə müalicə olmur? Ya da ailələrini ora göndərir. Bu şəxslərin öz savadlarına belə şübhələri var. Bu adamlar həkim də deyil heç. Reklamlı və necə deyərlər arxalı insanlardır. Xaricdən aldığı diplomlar isə sözün həqiqi mənasında alınmış diplomlardır. Ayın ikisi günü mənim yoldaşımla Fuad həkim danışıb, operasiya eləmək üçün kör barsanla. Gətirmişik bura Uniklinikaya. Danışıb. İkisi gecəsi saat 5-də vəziyyəti pisləşib. Vəziyyəti pisləşəndən sonra bizə də deməyiblər. Deməyiblər, saat 12-də mən gəlmişəm bura, deyirlər ki, vəfat eləyib, dünyasını dəyişib. Hər tərəfə məlumat vermiş, hələ bir göstəriş hələ yoxdur ki, bunlara qarşı. 2000 manat pul ödəmişdim, operasiyadan çıxandan sonra da dedi, 300 manat da vaxt eləyərsən, dedim mənim gözüm üstə. Bugünə kimi nə qədər prokuraturiyada, cənab prezidentimizə və Mehriban xanıma və baş prokurora ərizə yazmışıq, hələ bir də tədbirdə görmürük. Görmürük. Səbəbini nə göstərdilər? Səbəbi ki, deyir, ürəyə dayandı. Ha, bu ürəyə dayandı, bunu bütün analizdən keçirmişdilər. 140 manata pul vermişdim. Ürəyə zəif idisə, bunu niyə operasiya eləyirdilər? Saat 5-də bunun vəziyyəti ağırlaşıb, yəsi mənəm, anasının telefonu var, özümüzün telefonu var, heç birimizə zəng eləyib deməyiblər. Saat 12-də öləndən sonra bizə deyirlər ki, ölüb. Klinikanın müdürünün tutmuş baş həkim və Fuad həkim və Mesir sıralarda. Ona görə vəziyyəti pis olan vaxtı bizə deməyiblər. Öləndən sonra bizə saat 12-də deyirlər ki, saat 11-də mən gəlmişəm bura. Oturmuşam, bir saat gözləmişəm, o 300 manatı ödəməli idim. Hükməyə çağırdılar Mesir sıralar ki, Fuad həkim səni ikinci mərtəbədə gözləyir. Qalxdım ki, madir rəhmətə gedib. Xeyr ola. Saat 5-də vəziyyəti pis olan vaxtı bizə nə deməmsən? Yəsi mənəm. Ha. Və qeyd elədiniz ki, 140 manat ödəmişsiniz. Bəli, bəli, bəli. 140 manatda. Sizcə səhlənkarlığın əsası orada olub? Yəni bəli, desəm o səhər saat 5-də vəziyyəti ağırlaşıb, hansısa damarı kəsiblər, qan alıb gətiriblər bura. Bəli, qan alınıb, hansısa qan itirib bu. Mesir sıralarda heç kimə deməyib. Deyir saat 5-də mənim üstündə əlləşirəm. Əlləşirdin saat 5-də mənə nə deməmsən? Hə. Madiri çıx getdiyinən bazar günü gəlib apararsan. Hələ mənə dedi ki, 2 saatlıq sənin vaxtın var burada otuma. Dedim, yox, mənə icazə var da. Hə, dedim, ayrılsın, sonra çıxım. Ayrıldı, mən də çıxdım, getdim. Saat 2-yə kimi, 12-yə kimi mən danışmışam. Saat 2-yə kimi də anası danışıb. Biz səhər gəlmişik ki, saat 12-də rəhmətə gedib. Tələbimiz budur ki, cənab prezidentimizə, Mehriban xanımına, baş prokurorla buna bir əlcam çəksin. Klinikanın baş həkimi, rəhbəri və həkimi və mesir sıralardan bir təqdim edir. Bunlar tutulmalıdır, bu klinika bağlanmalıdır. Bugün mənim ailəmi öldürüb, sabah başqalarını öldürür bu klinika.